bütün Avropa ülkeleri yavaş-yavaş lockdown'dan çıxır. Son xəbərə görə Çexiyada pandemiyaya görə tətbiq olunan məhdudiyyətləri ləğv edir. Çexiyada şagirdlər artıq məktəblərə qayıdıblar, müxtəlif obyekt qapılarını açıb. Bugündən etibarən isə Çexiyada bütün ticarət mərkəzləri də fəaliyyətini bərpə edib. Ən əsası isə küçəyə maskasız çıxmağa icazə verilib. Səbəb Çexiyanın 1 milyon əhalisinin peyvəndləndiyidir. Qeyd edək ki, Çexiyanın əhalisi 11 milyona yaxındır. Azərbaycanda isə bu ilin statistikasına görə 10 milyon 119 min vətəndaş var. Ölkədə vurulan vaksinlərin ümumi sayı 1 milyon 661 772. Birinci mərhələ üzrə vaksinasiya olunanların ümumi sayı 1 milyon 1968. İkinci mərhələ üzrə vaksinasiya olunanların sayı isə 659 804 təşkil edir. Bu isə o deməkdir ki, məntiqlə azərbaycanlıların da küçəyə maskasız çıxmasına az qalıb. Avropa Birliyinin ölkələri arasında 6 aydan sonra karantinə son verən İspanya və Belçika da var.